Süleyman Peyğəmbər keçir taxtı tacı ilə, o da Peyğəmbərdə həm də qüdrət sahibidir. Lap yaxşı olar. Adam həm zəngin olsun, həm mömin. Çox yaxşı şeydir bu. Heç bir hədisdə ayədir. Deyir, bunun dərdini çəkmə. Bunu deyir. Demir, qazanma. Qazanırsan halal xoşun, lap yaxşı. Kaş elə yaxşı adamlar qazansın. Pula sahib olsun, sərvətə sahib olsun. Xərcləsin haqq yolunda, din yolunda. Bunlar çox gözəl. Süleyman da Peyğəmbərdir. O qədər sərvəti, qüdrəti var. Keçir, bir kəndli də yer şumlayır, yer belləyir. Baxır, gör Süleyman keçir taxtı tacı ilə, qüdrətli, sərvəti ilə, malı ilə, ətrafı ilə. Baxır, təəccüb eləyəndə deyərləri Subhanallah. Bu kəndli təəccübdən deyir, Subhanallah, Allah nə gözəl neymətlər verib Süleymana. Süleyman deyir, saxlayın, sözüm var. Peyğəmbər daxı. Gəlir, deyir, ay kəndli, mənim mal sərvətimi görüb təəccübdən dediyim bir Subhanallahın qiyməti mənim var dövlətimdən, mülkümdən üstündür. Bu Subhanallahın mükafatını alacaqsan, ha? Bu Subhanallahın qədrini bil. Bunlar gəldi gedərdi. Bunlar gəldi gedərdi. Bunu mən deyirəm, başa düşmürəm. Eşidən başa düşmür. Necə başa düşək? Quran deyir ki, səbirlə bunu başa düşmək olur. Səbrin mükafatı budur ki, adam həqiqətləri anlamağa başlayır, dərindən anlamağa. Biraz səbr eləyək, biraz dözək, Allah açsın həqiqətlərini bizə çatdırsın. Bir dənə də ayə deyim, vəssalam. Sözümü tamamlayayım. Görüm nə qədər vaxt qaldı. Bir dənə də ayə deyim, sözümü tamamlayayım. Buyurur ki, mən əhsənu qavlən mimmən daa ilallah və amilə salihən və qalə innəni minəl muslimin. Deyir ki, bir insan ki, Allaha doğru adamları çağırır və yaxşı işlər görür və deyir ki, mən müsəlmanam, ondan daha yaxşı kim ola bilər? Ondan daha yaxşı kim ola bilər? Ondan sonra buyurur ki, وَلَا تَسْتَوِ الْحَسَنَةُ وَلَا السَّيِّئَةُ. Deyir, pisliklə yaxşılıq eyni deyil. Pisliklə yaxşılıq eyni deyil. İdfə billeti hiyə əhsən. Deyir, sənə biri pisliyə eləyəndə ona ən yaxşı cavab ver, yaxşılıqla cavab ver. Pisliyə yaxşılıqla cavab ver. فَإِذَا beynəkə və beynəhu ədavətun kəənnəhu vəliyyun həmim. Deyir ki, biri sənə düşmənçilik eləyir, pisliyə eləyir. Sən o ilə elə davran, elə bil ən əziz dostundur. Görünür, nələrdən danışır. Bacarmırıq axı biz. Haqq davasını demir, ha. İnsanlıq düşməni, din düşməni, xalqın düşməni və başqa şəxsi düşmənçilikdən danışır. Şəxsi düşmənçilikdən. Deyir, sənə pislik eləyir, elə davran, elə bil ən əziz dostunla necə mehribansan. Sən belə cavab ver ona. Bunlara qulaq asın, xahiş edirəm bu ayələrə.